Möhtərəm cənab prezident, bu videonu çəkib sizə göstərməkdə məqsədim budur ki, mən 8 evladım var, 2 özüm, bir də ailəm. 10 nəfər ailə bir otaqda yaşayırıq. Mən ünvanı sosial yardıma müraciət edirəm, mənim ünvanı sosial yardım vermirlər. Özünə məşğulluq layihəsinə qatıldım, imtahanlardan, dərslərdən hamısından keçdim. 8 balı topladım, ən yüksək balı. 9 aydır, 10 aydır bizə hər ay gedgələ salırlar, vermirlər. Mən sizdən artıq dərəcədə xahiş edirəm ki, mən işığımı, qazımı, hamısını kəsiblər. Mən çox pis vəziyyətdəyəm, acınacaqlı vəziyyətdəyəm. Mən sizdən artıq dərəcədə xahiş edirəm ki, mənə köməkli eləyəsiniz. Mən gedək olacaq. Bax, budur, mənim günüm yarım budur, bax, odun peçiyinə, qaz gəlib mən qapımın ağzında, mən qazımı kəsiblər. Xahiş edirəm sizdən, mənə köməkli eləyəm. Ailə ilə mən burada yaşayıram, mən günümə üzgarıma baxım. Sizdən xahiş edirəm, mən nə qarım, imtina eləyim, çıxın bu ölkədən, hansısa bir ölkəyə gedək vətəndaşlıq ala. Sizdən artıq dərəcədə xahiş edirəm, mən 30 baş mənim özümə məxsus heyvanım var idi, o satdım, öz təsərrüfatımı qurmuşam. Kənd Təsərrüfat Naziri İnam Kərimova, sosial yardım, nədir o, Nazir Sahil Babayevə, hamısına yazmışam, sizə də yazmışam, Mehriban xanıma da yazmışam, gəlir cavab, buradakı adəti qurumlar heç bir köməkli eləmir. Özümə məxsus 30 baş bu damda heyvan, mal damıdır bu, heyvan satılıyordum, qoyun, xırda boynuzu. Qoyu da satdım məcburiyyət qarşısında, özüm üçün güncül təsərrüfat düzəltdim, istixana qurdum. Hamısına yazmışam, pozmuşam, cavab gəlir, heç bir köməkli eləmirlər. Xahiş eləyirəm, bir köməkli eləyir. Də mənə yaşayış tərzində budur, görürsünüz, görün nə gündə, nə haldadır. Budur, bax, qurmuşum. Əziyyət çəkmişik, zülüm çəkmişik, müsibət çəkmişik, qurmuşuq, gətirib çıxartmışıq bu şəraitə. İndi budur, bunun ucu az qalıb, bir aydan sonra, 20 gündən sonra bizim məhsulumuz çıxmalıdır. Xahiş eləyirəm sizdən, artıq dərəcədə, mənə bir köməkli eləyir. Budur, ailəmlə özüm, tək tənəfə qalmışam, icarəyə götürmüşəm, qalmışam zülümə, müsibətə. Xahiş eləyirəm sizdən, möhtərəm cənab prezident, adəti qurumlara tapşırıq verəsiniz, mənə köməkli eləyərlər. Çox sağ olun, minnətdarım.